Hərbinizi xoş gördük dəyərli izləyicilər. Bugün sizlərlə həndəsənin əsas anlayışlarını cənalıcı məqamları ilə sürətli təkrar edəcəyik. Qeyd edim ki, istifadə etdiyimiz kitab Elçin Tanrıverdiyevin Həndəsə 1 kitabındandır. Yəni birinci hissə Həndəsə. Əlavə olaraq videoya başlamamışdan əvvəl deyim ki, bizim 8, 9, 10, 11 qruplarımıza qeydiyyat davam edir. Buyurub yazıb dərslər haqqında maraqlana bilərsiniz. Elə isə indi videoya keçid edək. Bugünkü mövzumuz dedik nə olacaq? Həndəsənin əsas anlayışları. İlk öncəliklə gəlin baxaq, həndəsə nədir? Həndəsə fiqur və cisimlərin formalarını, ölçülərini və bunlar arasındakı qarşılıqlı əlaqəni ölçünən elm sahəsidir. Həndəsə iki hissədən ibarətdir. Planimetriya və stereometriya. Planimetriyada bütün nöqtələri müstəvi üzərində yerləşən fiqurları öyrənirik. Yəni hansılar? 3 bucaqdır, 4 bucaqdır. Yəni qısa konkret 2 ölçülü olanlar, uzunluğu və eni olanlardan söhbət gedir. Stereometriyada isə bütün nöqtələri bir müstəvi üzərində olan yerləşməyən nöqtələr öyrənirik. Yəni məsələ burada nədən ibarətdir? Fəza fiqurlarından. Burada da qeyd olunub, fəza fiqurlarını öyrədilir. Yəni prizma, piramida və s. və ilə axır. İndi gəldik həndəsədə ilk anlayışlar vardır. İlkin anlayışlar. Nədir bu ilkin anlayışlar? Tərifi olmayan və hər kəs tərəfindən qəbul edilən anlayışlar. Nöqtə, düz xətt, müstəvi bu anlayışlara aiddir. Məsələn, biz nöqtəyə, düz xəttə, müstəviyə konkret bir tərif deyə bilmirik. Yəni tərifi yoxdur. Amma bilirik ki, nöqtə Latin hərfinin Latin əlifbasının böyük hərflərlə işarə olunur. A, B və s. kimi. Düz xətti hər iki tərəfə sonsuz uzanan tarım dartılmış ip kimi təsəvvür eləyə bilərik. Yəni hər tərəfdən buradan dartılıb və uzunluğu qeyri-məhduddur. Düz xətt üzərində qeyd olunmuş iki nöqtənin adına uyğun olaraq böyük hərflərlə və yaxud da kiçik hərflərlə işarə olunur. AB və yaxud da BA düz xətti və yaxud da A düz xətti olaraq adlandırılır. Burada A və B düz xətt üzərində hər hansı iki nöqtədir. Deməli, planimetriyanın əsas aksiyonları vardır. Gəlin bunlara nəzər yetirək. İxtiyari düz xətt üzərində olan nöqtələr və onun üzərində olmayan nöqtələr var. Yəni biz bir düz xətt çəkdikdə onun üzərində olan A, B nöqtəsi və üzərində olmayan C nöqtəsi vardır. Görürük ki, yəni kör də olsaq görərik ki, bu A və B nöqtələri bu düz xəttin üzərindədir, C isə bu düz xəttin üzərində deyil. Sonra ixtiyari iki nöqtədən bir və yalnız bir düz xətt keçirtmək olar. Bir nöqtəmizi qeyd etdik, bir nöqtəmizi qeyd etdik. Buradan yalnızca bir düz xətt keçir, başqa bir düz xətt keçirdə bilmərik. Bir nöqtədən sonsuz sayda düz xətt keçirtmək olar. Bəli, mən buradan bir dənə keçirtdim, buradan bir dənə keçirtdim, buradan bir dənə keçirtdim. İstədiyim sayda düz xətt keçirdə bilirəm. Düz xətt üzərində ixtiyari üç nöqtədən biri və yalnız biri digər ikisinin arasında yerləşir. Yəni, baxın, düz xətt üzərində A, B, C nöqtələrini qeyd etdim. Burada yalnızca B, A və C-nin arasında yerləşir. Yəni, A görürük ki, B, C-nin arasında yerləşmir və yaxud da C. Yalnızca B bunların arasında yerləşir. Düz xəttin ixtiyari O nöqtəsi onu kəsişməyən iki çoxluğa bölür. Yəni, dostlar, belə bir düz xətt çəkdikdə buradan ayırdığımız nöqtə bu düz xətti bu tərəf və bu tərəf olaraq iki tərəfə böləcək. Gəldik şua anlayışı. Şua nədir? Düz xəttin O nöqtəsi və onun bir tərəfində olan nöqtələrdən ibarət fiqura şua deyilir. Və yaxud da belə deyə bilərik ki, başlanğıcı olan düz xətt parçasıdır. Yəni başlanğıcı var, sonu yoxdur. Deməli, burada biz AB, daha doğrusu deməli, bu tərəfdən A şuasını görürük, bu tərəfdən B şuasını görürük, bu tərəfdən O şuasını görürük, bu tərəfdən O şuasını görürük. Burada da qeyd olunub ki, O nöqtəsi şuanın başlanğıcı adlanır. Şəkildə başlanğıcı O nöqtəsində olan iki şua var. Bunlar OA və OB şualarıdır. Bu şualara əks şualar deyilir. Görürük ki, X istiqamətləri əksdir. Ona görə bunlara əks şualar deyilir. Ümumiyyətlə düz xətt üzərində qeyd olunmuş hər bir nöqtə başlanğıcı bu nöqtədə olan iki şua əmələ gətirir. Əgər düz xətt üzərində n sayda nöqtə varsa, bu düz xəttdən alınan şuaların sayı 2n sayda olacaq. Xassəni təkrar oxuya bilərik. Əgər düz xətt üzərində n sayda nöqtə varsa, başlanğıcı bu nöqtələrdə olan 2n sayda şua olacaq. Qeyd etdiyimiz kimi, düz xətt üzərində
1 dənə, 2 dənə, 3 dənə, 4 dənə nöqtə varsa, o zaman 2 vur 4 deyəcək 8 sayda şua var. Parça nədir bəs? Düz xəttin 2 nöqtəsi və bu 2 nöqtəsi arasında qalan hissədən ibarət fiqura parça deyilir. Və yaxud da belə deyə bilərik. Düz xəttin nöqtələrlə məhdudlanmış hissəsinə parça deyilir. Yəni həm başlanğıcı, həm də sonu olan düz xəttə parça deyilir. Burada biz AB parçasını görürük. S isə parçanın üzərində olan nöqtədir. Şəkildə AB parçası və yaxud da BA parçası təsvir olunmuşdur. Parçanın üzərindəki S nöqtəsi parçanın daxili nöqtəsidir. Burada AB parçasının uzunluğu AC parçası ilə SB parçasının cəminə bərabərdir. Görürük ki, bura ilə buranın cəmləsək elə AB parçasını alarıq. Sonra belə bir qeydimiz var. AB parçası üzərində qeyd olunmuş O nöqtəsi üçün OA bərabərdir OB olarsa, onda O nöqtəsinin parçanın orta nöqtəsi adlanır. Görürük ki, dostlar, OA-dan olan bu məsafə OB-yə bərabərdir. O zaman deyərik ki, AO parçası, AO hissəsi bizim AB parçamızın yarısına bərabərdir. Çünki tən yarıdan bölür. Düsturca o zaman olacaq. OA və OB bərabərdir. AB bölünsün 2. Əgər düz xətt üzərində n sayda nöqtə qeyd olunubsa, onda bu nöqtələrin əmələ gətirdiyi parçaların sayı n vurulsun n-1 bölünsün 2 düsturu ilə hesablanır. Məsələn, 4 nöqtə varsa, deyərik ki, 4 vurulsun 4-1 bölünsün 2. Yəni, 4 vur 3 bölünsün 2. Bu da bizə 6 cavabını verər. Deməli, düz xətt üzərində 4 nöqtə verilibsə, əmələ gələn parçaların sayı 6 sayda olacaq. Bu da belə. Gəldik bucaq anlayışına. Bucaq nədir? Bir nöqtədən çıxan iki şuanın əmələ gətirdiyi fiqura bucaq deyilir. Yəni, bu gördüyünüz bucaqdır. O bucağın təpə nöqtəsidir. OA və OB isə bucağın tərəfləridir. Bu bucağı AOB və yaxud da BOA olaraq adlandıra bilərik. Təpə nöqtəsi hər zaman ortada olur. Burada gördüyünüz O təpə nöqtəsi olduğu üçün hər zaman ortada olur. Sonra, deməli, bu hissəyə daxili oblast deyilir. Bucağın təpəsindən çıxıb onun daxili oblastından keçən şuaya bucağın daxili şuası deyilir. Yəni, O nöqtəsindən çəkdiyimiz və A ilə B arasında qalan istənilən düz xətt daxili şua adlanacaq. OS bucağın daxili şuasıdır. Burada da qeyd olunduğu kimi. Burada AOB bucağı AOS və SOB bucaqlarının cəminə bərabərdir. Sonra bucağın deməli OS daxili şuası üçün AOS bərabərdir SOB olarsa, onda OS-yə bucağın tən böləni deyilir. Yəni, dostlar, bura və bura bir-birinə bərabər olarsa, o zaman bu OS xəttinə tən bölən deyəcək. Tən bölən olduğu üçün adından da məlum olduğu kimi ümumi AOB bucağını tən yarıdan bölür. 2 bərabər hissəyə ayırır. Ümumiyə 2 alfa desək, o zaman bura olacaq alfa, alfa. Xassə. Bucağın tən böləni üzərində götürülmüş nöqtədən bucağın tərəflərinə qədər olan məsafələr bərabərdir. Yəni, bu tən bölən üzərində bir M nöqtəsi götürsək, M-dən A tərəfinə və B tərəfinə düz xətlər çəksək, bunlar bir-birinə bərabər olacaq. Sonra, verilmiş nöqtədən n sayda şua çıxırsa, alınan bucaqların sayı n vurulsun n-1 bölünsün 2 düsturu ilə tapılır. Bucağın aşağıdakı növləri vardır. Deməli, biz bucaqları iti bucaq, düz bucaq, kör bucaq və açıq bucaq olaraq ayırd eləyəcək. İti bucaq, dostlar, 0 dərəcə ilə 90 dərəcə arasında olan bucağa deyilir. Düz bucaq 90 dərəcə olan bucağa deyilir. Kör bucaq 90-dan 180-ə kimi olan bucaqlara deyilir. Açıq bucaq isə 180 dərəcə olan bucağa deyilir. Bir də ki, tam bucaq var. Bu orta nöqtəsidir, mərkəzidir. Bu şəkildə olan bucağa, yəni burada bu şəkildə olan bucağa tam bucaq deyilir və bu da 360 dərəcə olur. Bunu da qeyd edək. Burada bir sual nümunəmiz var. Bizə deyir ki, 148 dərəcəli bucağın təpəsindən çıxan şua onu dərəcə ölçüləri fərqi 34 dərəcə olan iki bucağa ayırır. Alınan böyük bucağı tapın. Deməli, cəmi bizə verib 148 dərəcə. Fərqini isə 34 dərəcə verib. Yazarıq ki, alfa plus beta. Baxın, adlandırırıq alfa və beta. Alfa plus beta 148, alfa minus beta isə 34 dərəcə olarsa, tərəf-tərəfə cəmləsə qalarıq. 2 alfa bərabərdir 182, alfa bərabərdir 91. İndi cəmi 148-dir, biri də 91-dir. Digərində o zaman 57 tapa bilərik. Məsələn, şərtində böyük bucağı soruşduğu üçün elə bizim cavabımız 91 dərəcə olacaq. Gəldik qonşu bucaqlar anlayışına.
Bir tərəfi ortaq, digər iki tərəfi əks şüalar əmələ gətirən bucaqlara qonşu bucaqlar deyilir. Qonşu bucaqların cəmi 180 dərəcədir. Əgər alfa və beta qonşu bucaqlar olarsa, onda alfa plus beta cəmi neçə dərəcə olacaq dedik? 180 dərəcə. Qonşu bucaqların tənbüranları arasındakı bucaq 90 dərəcədir. Çünki baxın, tutalım ki, alfa və betadır. Buradan bir tənbüran çəksək, dedik ki, bucağı yarıya bölür. 2'də 1 beta, 2'də 1 beta. Buradan da yazsaq, 2'də 1 alfa, 2'də 1 alfa. İndi gəlin baxaq. Biz dedik alfa plus beta 180 dərəcədir. Tənbülanlar arasındakı bucaq buradır. 2'də 1 beta plus 2'də 1 alfa. 2'də 1 vurulsun. Alfa plus beta yazmaq olar. Alfa plus beta bizə neçə vermişdi? 180. Onu 2'də 1'ə vurduqda neçə edir? 90 dərəcə. Yəni bu düstur, bu qayda buradan alınır. Gəldik belə bir sual nümunəsinə. Bizə deyir ki, qonşu bucaqlardan biri digərindən 42 dərəcə kiçikdir. Böyük bucaq taxın. Bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcə verir. Fərqini də bizə verib ki, 42'dir. Biri digərindən 42 dərəcə böyükdür deyirsə, o zaman elə fərqi 42 dərəcəyə bərabərdir. Yazaq ki, beta bərabərdir x minus 42. O zaman alfa plus beta bərabərdir 180 dərəcə. Buradan da yazarıq ki, deməli, alfaya x demişik, beta'ya x minus 42 demişik. Onların cəmi 180 dərəcədir. 2x bərabərdir 222'dən, x bərabərdir 111 dərəcəni taparıq. Digər bucağımız, o zaman alfamız 111 oldu, betamız neçə olacaq? 69 dərəcə. Həqiqətən də fərqi bizə 42 dərəcə verir. Deməli, bizdən böyük bucağı istəyirdisə, cavabımız olacaq 111 dərəcə. Sonra bizə deyir ki, bucağa qonşu olan iki bucağın cəmi 240 dərəcə olarsa, verilən bucağı tapın. Məsələn, beta bucağına qonşu olan alfa və fi bucağını istəyir bizdən. Bunların cəmi 240 dərəcədir. Biz görürük ki, bunlar qarşılıqlı bucaqlardır. Yəni, bunlar bir-birinə bərabər olacaq. O zaman bərabər olacaqsa, beta plus beta deyərik bunlara və yaxud da elə alfa plus alfa da demək olar, çünki bunları da götürə bilərik. Gəlin betanı götürək, şərtə əsasən elə götürübsə. Alfaya qonşu olan beta və qammadır. O zaman dedik, qamma betaya bərabərdirsə, elə 2 beta 240 yazsaq, betanı buradan 120 taparıq. 120 dərəcədirsə, bunun qonşu bucağı neçə dərəcə olacaq? 60 dərəcə. Bizdən də elə bu bucağı soruşduğu üçün deyərək ki, 180 minus 120 bərabərdir 60. Gəldik nəyə? Qarşılıqlı bucaqlara. İki bucaqdan birinin tərəfləri digərinin tərəflərinin əks şüaları olarsa, belə bucaqlara qarşılıqlı bucaqlar deyilir. Qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Aşağıdakı bucaqlar bir-biri ilə qarşılıqlıdır. Yəni burada AMB, AMB alfa bucağı ilə PMN bu bucaq, elə bu da alfadır, bir-birinə bərabərdir. Və deyirik ki, bunlar qarşılıqlı bucaqlardır. Eyni ilə bu tərəfdə qalan adlandırılmayan bucaqlar da qarşılıqlıdır. Qarşılıqlı bucaqların tənbüranları arasındakı bucaq 180 dərəcədir. Çünki yenə belə bir qeyd aparsaq, deməli, çəksək zaten görünür ki, bir dəqiqə 180 dərəcədir. Buradan da bariz şəkildə görünür, isbatını da vermək olar. Sual nümunəmiz var. Bizə deyir ki, AMB 3'də 1 x plus 30 dərəcə və PMN 2'də 1 x plus 10 dərəcə olarsa, BMN-i tapın. Baxaq görək AMB hansıdır? AMB alfa. PMN hansıdır? PMN. Bu da alfadır. O zaman bunlar bir-birinə bərabər olacaq. Bizdən BMN-i istəyir. BMN, yəni bu betanı. Deməli, bunları bir-birinə bərabər eləyərik ilk öncəliklə. Alarıq ki, 3'də 1 x plus 30 dərəcə bərabərdir 2'də 1 x plus 10 dərəcə. Buradan x-i 120 dərəcə aldıq. İndi gəlin x-i yerinə qoyub yazaq. Hər hansı bir bucaqda yerinə qoyub yazsaq, alarıq ki, alfa bucağı neçə dərəcə imiş? 70 dərəcə. 70 dərəcə ilə hansı bucağı cəmlədikdə? Baxın, 70 dərəcə ilə hansı bucağı cəmlədikdə bu 180 dərəcə alınır. Əlbəttə ki, 110 dərəcəni cəmlədikdə cavabımız olar elə deməli 180 dərəcə. O zaman beta bucağımız neçə dərəcə imiş? 110 dərəcə. Gəldik nəyə? Paralel düz xətlər. Müstəvi üzərində kəsişməyən iki düz xəttə paralel düz xətlər deyilir və bu şəkildə işarə olunur. Paralel düz xətlərin kəsənlə əmələ gətirdiyi bucaqlar haqqında bir-iki məlumat verək. Şəkildə A və B paralel düz xətləri, C isə kəsəndir. Qeyd olunub ki, A B-yə paraleldir. Burada bu bucaqları
1, 2, 3, 4, 5, 6, 7, 8 olaraq adlandırsaq, həmin bu alınan bucaqlarda 3, 5 ilə 4, 6 ilə daxili çarpaz bucaqlardır. 1, 7 ilə 2, 8 ilə xarici çarpaz bucaqlardır. Baxın, görürük. 3, 5, 4, 6 daxili çarpazdılar. 1, 7, 2, 8. Bunlar isə xarici çarpazdılar. Daxili çarpaz bucaqlar, həmçinin xarici çarpaz bucaqlar bir-birinə bərabərdir. 3, 6, 4, 5 isə bir tərəfli bucaqlardılar. Daxili bir tərəfli. 1, 8, 2, 7 isə xarici bir tərəfli bucaqlardılar və onların cəmi 180 dərəcə verir. Sonra uyğun bucaqlar bir-birinə bərabərdir. Belə bir xassəmiz var. Sonra gəldik perpendikulyar düz xəttlərə. İki kəsişən düz xəttin arasındakı bucaqlardan kiçiyinin qiymətinə bu düz xəttlər arasındakı bucaq deyilir. İki düz xəttlər arasındakı bucaq 90 dərəcədirsə, onda bu düz xəttlərə perpendikulyar düz xəttlər deyilir. Bu şəkildə işarə olunur və bu şəkildə təsvir olunur. Perpendikulyar və mail nədir? Gəlin ondan danışaq. A nöqtəsindən A düz xəttinə perpendikulyar düz xətt çəkək. Bu düz xətt A düz xətti ilə kəsişmə nöqtəsi B olsun. AB parçası A nöqtəsindən A düz xəttinə çəkilmiş perpendikulyardır. B nöqtəsi perpendikulyarın oturacağı adlanır. Həmçinin AB parçası A nöqtəsindən A düz xəttinə qədər məsafədir. Yəni ən qısa məsafə, yadınızda saxlayın. Perpendikulyar ən qısa məsafə deməkdir. A nöqtəsindən AB düz xəttinə ən qısa məsafə həmin bu perpendikulyardır. Sonra əgər ki A nöqtəsi ilə A düz xəttin belə bir 90 dərəcədən fərqli bucaq altında birləşdirsək, bu AC nöqtəsinə mail deyilir. Mailin aşağıya yansıyan hissəsinə, yəni bu oturacağa proyeksiya, yəni kölgə deyilir. Bunlar da belə. Sonra perpendikulyar, mail və proyeksiya üçü birlikdə düzbucaqlı üçbucaq əmələ gətirir. Burada da bilirik ki, düzbucaqlı üçbucaqda ən məşhur düstur hansıdır? Pifaqor teoremi. Yəni A kvadrat plus B kvadrat bərabərdir C kvadrata. Bu düsturdan istifadə etmək olur. Uyğun tərəfləri paralel olan bucaqlar. Uyğun tərəfləri paralel olan bucaqlar ya bir-birinə bərabərdir, ya da ki, bucaqların cəmi 180 dərəcədir. Aşağıdakı şəkildə A və B bir-birinə paraleldir, C və D bir-birinə paraleldir. Baxaq, deməli, burada bu şəkildə olduqda alfa bərabərdir beta olur. Bu şəkildə olduqda isə cəmi 180 dərəcə olur. Uyğun tərəfləri paralel olan iki eyni adlı bucaqdan biri 50 dərəcədir. Digər bucağı tapın. Baxın, biz bilirik ki, bucaq 90 dərəcə olmadıqca onlar eyni adlı uyğun bucaq ola bilməzlər. O zaman 50 dərəcə deyirsə, digəri məcburən neçə dərəcə olmalıdır ki, eyni adlı olsun? 50 dərəcə olmalıdır. Başqa bir şansı yoxdur. Çünki uyğun tərəfləri paraleldir deyir. Sonra uyğun tərəfləri paralel olan iki bucağın fərqi 70 dərəcədir. Artıq bir-birindən fərqlidirlərsə, o zaman cəmi 180 dərəcə ola bilər. Çünki eyni ola bilməzlər. Eyni olsaydılar fərq 0 olardı. O zaman yazırıq cəmi 180, fərqi 70. Cəmlədikdə 2 alfa, alfa da 125 dərəcə olur. Digərini də tapsaq, beta da 55 dərəcə olur. Böyüyün istədiyinə görə 125 yazarıq. Burada da deməli paralellikləri verib x 34 dərəcə olarsa, bilirik ki, alfa uyğun bucaq olduğu üçün burada 34 dərəcə olacaq. Elə bizdən betanı da istəyir. Alfa plus beta cəmi də 34 plus 34 olar. Bu da bizə 68 cavabını verər. Cavabımız olur 68. İndi isə gəldik uyğun tərəfləri perpendikulyar olan bucaqlara. Uyğun tərəfləri perpendikulyar olan bucaqlar ya bir-birinə bərabərdir, ya da ki, bu bucaqların cəmi 180 dərəcədir. Aşağıdakı şəkillərdə AB-yə, CD-yə perpendikulyardır. Bu formada olduqda bərabər olur, bu formada olduqda isə cəmi 180 dərəcə olur. Yenə həmin tip suallar var. Uyğun tərəfləri perpendikulyar olan iki eyni adlı bucaqdan biri 60 dərəcədir. Dedik eyni adlıdırsa, digəri də məcbur nə olmalıdır? 60 dərəcə. Yox, əgər fərq varsa aralarında, burada deyildiyi kimi 80 dərəcəlik bir fərq varsa, o zaman bunlar eyni ola bilməz. Nə kimi bir hal qalır? O da ki, cəminin 180 dərəcə olması. Yazarıq yenə, buradan sistem tənlik alarıq, alfanı 130, betanı 50 taparıq. Sonra gəldik saatın dəqiqə və saat əqrəbləri arasındakı bucaq düsturlarına.
Saatın dəqiqə və saat əqrəbləri arasındakı bucaq düsturları aşağıdakı düstur vasitəsilə tapılır. Yəni bucaq aşağıdakı düsturla tapılır. 11 vurulsun dəqiqə minus 60 vurulsun saat bölünsün 2. Bu bizə deməli dəqiqə və saat əqrəbi arasındakı bucağı verir. Deməli saatın saniyə əqrəbi 1 saniyədə 6 dərəcə dönür. Həmçinin dəqiqə əqrəbi də 1 dəqiqədə 6 dərəcə dönür. 1 saat ərzində saat əqrəbi 30 dərəcə, dəqiqə əqrəbi isə 360 dərəcə dönür. 1 sutkada saat əqrəbi ilə dəqiqə əqrəbi 44 dəfə düz bucaq əmələ gətirir və 23 dəfə üst-üstə düşür. Sonra həndəsənin əsas anlayışlarında bəzi belə düsturlar vardı. Gəlin onlara baxaq. Məsələn, A B-yə paraleldirsə, beta ilə alfanın cəmi bizə x-i verir. Sonra bu şəkildə verildikdə çarpaz belə deməli bucaqlar verildikdə bir tərəfə baxan bucaqların cəmi ilə digər tərəfə baxan bucaqların cəmi hər zaman bərabər olur. Burada dostlar, gətirib buradan bir paralel düzxət çəksək, bu alfaya, bu betaya bərabər olduğu üçün x bərabər olur alfa plus beta cəminə. Burada isə bunların üçünün cəmi alfa plus beta plus gamma cəmi 360 dərəcəyə bərabər olur. Burada da həmçinin belə bir düz xətt çəkməklə də isbat etmək olar. X plus 180 dərəcə bərabər olur alfa plus betaya. Burada da həmçinin bunu bura gətirsək, bura beta yazsaq, bilirik ki, x plus alfa cəmi betaya bərabər olur. X də bərabər olur buradan beta minus alfaya. Gəldik mövzuya aid sual nümunələrinə. Belə bir sual verib bizə. Uzunluğu A olan parça 4 bərabər hissəyə bölünmüşdür. Birinci və dördüncü hissələrin orta nöqtələri arasındakı məsafəni tapın. Gəlin adlandıraq A bölü 4, A bölü 4, A bölü 4 və A bölü 4. Çünki parça A'dır. İndi isə birinci və dördüncü nöqtənin orta nöqtələrini M və N olaraq qeyd edək və M-in məsafəsini tapaq. Deməli, burada bizə deyir ki, AB-nin orta nöqtəsidir. AB-nin üzün A bölünsün 4 olaraq qeyd etmişiksə, onun da yarısı bizə nə verər? A bölünsün 8. O zaman bizdən istənilən bu MN parçası olur. A bölü 8 plus A bölü 4 plus A bölü 4 plus A bölü 8. Bunun cəmi bizə 3A bölünsün 4 verir. Sonra gəldik digər bir sual nümunəmizə. ABC düz bucağının təpəsindən BD daxili şüası elə çəkilmişdir ki, alınan ABD bucağı ABC bucağının 18'də 5 hissəsinə bərabərdir. Bizdən B, daha doğrusu D, B, C bucağını istəyir. Gəlin baxaq. Deməli, ABC düz bucağını çəkək birinci və onun təpəsindən BD daxili şüasını keçirdək. Bura alfa, bura beta deyək. Bizə nə demişdi? ABD alfaya bərabərdir və o ABC'nin 18'də 5'inə bərabərdir. O zaman 90 vurulsun 18'də 5 bizə 25 dərəcə cavabını verər. Alfa 25 dərəcədir. Cəmi 90 verirsə burada olacaq 65 dərəcə. Bizdən DBC-ni soruşduğu üçün o da olacaq 65 dərəcə. Sonra bizə deyir ki, fərqi pi bölü 6 olan qonşu bucaqları tapın. Pi bölü 6, öncəliklə biz bilməliyik ki, pi neçə dərəcəyə uyğun gəlir? Pi 180 dərəcəyə uyğun gəlir. O zaman bucağı tapırıq ki, fərqi 30 dərəcə imiş. Fərqi 30, cəmi 180 dərəcə. Fərqi 30, cəmi 180. Cəmlədikdə 2 alfa bərabərdir 210-dan, alfa bərabərdir 105 dərəcəni taparıq. Bizdən pi ilə mi istəyir? O zaman heç dərəcəyə çevirməlik. 2 alfa bərabərdir. O zaman 180 dərəcəyə pi deyərik, digərinə pi bölü 6 deyərik. 2 alfa bərabərdir 7 pi bölünsün 6, alfa bərabərdir 7 pi bölünsün 12. Digəri də bizə cəmini pi verməsi üçün beta bərabərdir pi minus 7 pi bölü 12-dən 5 pi bölü 12 alarıq. Pi ilə istəsək bu şəkildə əldə edirik. Dərəcə ilə istəsək isə bayaq dediyim kimi dəyişib əldə edirik. Deməli, son bir sual nümunəsinə baxaq. Bizə deyir ki, müstəvi üzərində açıq bucağın təpəsindən bir yarım müstəvidə yerləşən 4 müxtəlif şüa keçirilmişdir. 180-dən kiçik olan neçə bucaq alınır? Deməli, bir üsuluna baxacaq bunun. Verilmiş nöqtədən çıxan şüaların əmələ gətirdiyi bucaqların sayı demişdik ki, n vurulsun n-1 bölü 2 düsturu ilə tapılır. Lakin bizə lazım olan 180-dən kiçik olan bucaqların sayıdır. O zaman yazarıq ki, n vurulsun n-1 bölü 2 minus 1. Bu düsturla həll edərik.
O zaman yazarıq 6 vurulsun 5 minus daha doğrusu böl 2 minus 1. O da bizə 14 cavabını verir. Yəni bir yarım müstəvidə 4 şua çəkilibsə neçə deməli bucaq alınır? Bizdən bucağı istəyir yoxsa şuanı? Deməli şərtdə bizdən bucaq istəyir. Neçə bucaq alındığını soruşursa 14 bucaq alınır. Baxın 1 bucaq, 2 bucaq, bu özü 3-cü bucaq, buradan götürsək 4-cü bucaq. Bu şəkildə həll olunur və ümumi sayını rahatlıqla 14 tapa bilirik. Belə əziz dostlar, sizinlə bir video izahının daha sonuna gəldik. Ümid edirəm ki, video izahlar sizin üçün faydalıdır. Bəyənib xoş şərh yazmağınızı, fikirlərinizi yazmağınızı unutmayın. Növbəti videolarda görüşmək üzrə. Sağ olun, Allah'a emanet olun.